Şəru, Naxçıvan Muxtar Respublikasının 3-cü böyük rayonu. Şəru Azərbaycanın qədim tarixə və mədəniyyətə malik bir diyarıdır. Onun qədimliyi təkcə arxeoloji maddi mədəniyyət nümunələri ilə ölçülmür. O, həm də mədəniyyətimizin incisi və ən qədim növü sayılan folklor rəqsləri yallıları ilə öyünür. Naxçıvan istər Qafqaz, istər yaxın və orta şərq, istərsə də Avropa xalqları arasında Yallının vətəni kimi tanınır. Ulu öndər Heydər Əliyev Yallıları Naxçıvanın tacı adlandırıb. Yallını Şərurun qədimlik rəmzi Oğuz möhürü də adlandırırlar. Dahi bəstəkar Üzeyir bəy Şərur Azərbaycan folklor mədəniyyətinin beşiyidir deyə bildirirdi. Tanınmış rəqqasə Əminə Dilbazi isə Yallı mənbəyimiz Naxçıvanda, Şərur torpağındadır deyə xatirələrində yazırdı. Elə Şərur xalq yallı ansamblının yaranması da bu torpağın ta qədimdən üzü bugünə mədəniyyətimizin İncisi Yallının beşiyi olmasından xəbər verir. Yallını Şərurda xüsusi ustalıq və həvəslə oynayırlar. Şərurda Yallının yarandığı yer Çərçiboğan kəndi hesab olunur. Nurani rəqs qrupu bu kəndin axsaqqallarından ibarətdir. Qrupda ən kiçik ifaçının 61, ən qocamanın isə 80 yaşı var. Yaş 60-ı keçmiş əməkdar mədəniyyət işçisi Səttar Əhmədov Şərur Xalq Yallı Ansamblının Nurani rəqs qrupunun üzvüdür. Kiçik yaşlarından bu rəqsə aşiq kəsildiyini deyən qocaman rəqqas bugün bu qədim rəqsin sirlərini gənclərə öyrədir. Şərurda yallı doğulubdur, belə deyirlər. Hər bir kənddə toy olanda hər yaşdan fərqli olmayaraq 9 yaşdan ta 60-70 yaşa qədər insanlar, qadınlar, kişilər, gənclər, cavanlar bu yallını ifa eləyirlər. Mən hal-hazırda rəhbərlik elədiyim Şəhər Qönçələri Yallı Ansamblının üzvləri Muxtar Respublikamızda demək olar ki, nə qədər toylar, şənliklər, düğünlər olur, bu kollektivin üzvləri orada çıxış eləyirlər. Yaşlı nəsil insanları da onlara baxır, onları yüksək səviyyədə qarşılayırlar ki, 9 yaşında uşaq olasan, 20-yə yaxın sən yallı nümunəsini ifa eləyəsən, öyrənəsən, musiqisini duyasan. Bütün günü biz, məsələn, axtarışlar aparırıq, repertuarımızı genişləndiririk, uşaqları cəlb eləyirik, bunları müsabiqə yolu ilə yallılara seçirik. Şərur toylarını bugün də yallısı səsəvr etmək çətindir. Bu yallıları 7-dən 77-yə hər kəs böyük həvəslə oynayır. Ansamblın direktoru Kimya Babayeva deyir ki, Şərurda hətta elə kəndlər var ki, sakinləri arasında yallı oynamağı bacarmayanlar bir və ya iki nəfər ola bilər. Bugün demək olar ki, Şərurda 3 yallı qrupu fəaliyyət göstərir. Biri yaşlı nəslinin nümayəndələri, hansı ki 50 yaşından yuxarı bizim Nurani Xalq Yallı Ansamblı fəaliyyət göstərir. Orta nəslinin nümayəndəsi Şərur Xalq Yallı Ansamblı və bir də Şərur Qönçələri Uşaq Yallı Ansamblı fəaliyyət göstərir. Və çox sevindirici haldır ki, Uşaq Yallı kollektivindən oradan deməli bizim bazamız oradır və orada o yallının sirlərini öyrənən bizim fidanlarımız sonradan Şərur Yallı Ansamblının üzvü kimi fəaliyyət başlayırlar. Və biz inanırıq ki, bundan sonra da bizim gənclərimiz bizim bu milli xalq oyunlarına, milli rəqslərimizə böyük həvəslə yanaşacaqlar və milli yallılarımızın qorunması və bizim hər birimizin müqəddəs borcudur. Bir vaxtlar burada yallının 100-dən artıq növü olub. Çolağı, üç adam, köçəri, dönə yallı, qazqazı, el yallısı, iki ayaq, qaladan qalaya və s. və ilaxı. Adlarını saymaqla bitməyən bu yallıların çoxu yenidən bərpa olunaraq ansamblın repertuarına salınıb.
Neçə illərdir ki, ansamblın əsas yüklərindən birini çəkən nağara çalan İskəndər Əliyev deyir ki, yallılarımızın itib batmaması üçün kəndbəkən, oba-oba gəzib, qədim rəqslərimizi, yallılarımızı toplayıb, öyrənib repertuara daxil ediblər. Bu gün Şəhri Xalq Yallı ansambluna mən 7 dənə unudulmuş yallını uşaqlarla məsləhətləşib məşqinə aparmışıq. Haliyədə bu gün həmin yallılar səhnədə öz əksini tapıbdı. Bizim demək bu dəqiqə haliyədə 40-a yaxın yallımız səhnədə fəaliyyətdədir. Yaşlı nəsilin hansının qolundan tutsan, hansı yallını desən, o bizlə barabar oynamalı. Çünki Şərur yallı beşiyidir. Mən çox razıyam ki, çox şükür Allah ki, bizim yallılar artıq qələmə alınıbdır. Bu gün nankör qonşular əl ata bilməz. Bu yaxınlarda bizim köçəri yallısını əl atmışdılar. Mən öz müsaqamımda göstərdim də, dedim də, onlar heç getdiyi yallının adını bilmir. Qoy desin. Amma bu gün sabah heç deyə bilməyəcək. Çünki fakt ortadadır. Ansamblın əsası 1924-cü ildə qoyulub. Daha sonra böyük səhnəyə qədəm qoyan ansambl el-el, oba-oba gəzib dolaşıb. Bədii rəhbər Əfsər Novruzov deyir ki, kollektiv dünyanın bir çox ölkəsində keçirilən bədii öz fəaliyyət festivallarında iştirak edib, diplom və mükafatlara layiq görülüb. Yallı Şərurda bağçadan başlayır. İstər bağça olsun, istər yaşlı nəsil olsun, istər yəni kim olursa olsun, bu maraq qanda axır, bu həvəs qanda var. Hər hansı bir yallı musiqisi sədası eşidən kimi istər-istəməz o sümük oynayır. Can atır ki, gedə qoşula dəstəyə, hər hansı bir yallı. Özü də deyərəm ki, Şərurda yallıdan hamı dərs deyə bilər. Biz də onu istəyirik ki, bu yallımız unudulmasın, itməsin. Biz gələcək nəsillərə həvəslə sevə-sevə öyrədirik ki, bu yallı daimi yaşasın. Yallı adi rəqs deyil, yallı həm də birlik rəmzidir. Bu rəqslər xalqımızın dünəninin, bugünün, milli adət-ənənələrimizin ifadəsidir. Qədimlik rəmzi, Oğuz möhürü adlandırılan, əsrlərin o üzündən ötürülə-ötürülə bugünümüzə də gəlib çıxan bu folklor irsimizi qoruyub saxlamaq böyük zəhmət tələb edir. Biz də bu yolda zəhməti keçən hər kəsə uğurlar arzusuyla yorulmayasız deyirik.